Saçlarına ağ dənlər düşübdü ana. Dərddənmi, yoxsa qara bəxtdənmi? Söylə görüm çəkdiyin əziyyətləri, yoxsa alnına yazılan taleydəndirmi? Cavanlıq görmədin, gəzmək bilmədin, geyinib, bəzənib şadlıq etmədin. Qara saçlarına boya çəkmədin, ala gözlərində sürmə görmədin. Əziyyət çəkib də böyütdün bizi, yetimlik bilmədik nə olan şeydi. Yedirdin, içirdin, böyütdün bizi, acılığı bilmədik sən olan yerdə. Gərəksiz insanlar qarşısında sən, bəlkə də nə qədər sözdə götürdün. Qaçaraq gəlirdin hər gün evə sən, nədir ki bir parça çörək verəsən. Deyəsən qocalıq qapını döydü, elə bil tələsdin ayana səndə. Üzündə, əlində yarandı qırış, elə bil əvvəlki siman dəyişdi. Büküldü belində bir gün içində, yerişin itirdin, titrədi dizin. Beləmi olurdu qocalıq dedin, kövrək səsində titrədi ana. Nəvələr yığıldı indi başına, əvvəlki günləri unuttun ana. Əzabın, əziyyətin yox oldu birdən, üzündə kədər də görmədim ana. Baxıb da nəvənə deyirsən indi, əvvəllər sənin tək gümrah idim mən. İndisə qocalıq yaman yorubdu, əsassız gəzməyə imkanım yoxdur. Həyatda yeganə məhəbbətimsən, aldığım nəfəssən, canımsan anam. Qocalıb, yaşlanıb dəyişsən də sən, mənim gözümdə gözəl anamsan.